Uşaqlıq miyomaların müalicə üsulları hansılardır? Əgər pasientimizdə submukoz miyom aşkarlamışıqsa və bu miyomlar qanaxma ilə müşahidə olunur, bu miyomların müalicəsi histeroskopik üsulundandır. Yəni, heç bir kəsik, dəlik belə aparmadan təbii yollarla uşaqlıq daxilinə daxil olaraq miyomu tam şəkildə 5-10 dəqiqə müddətində aradan qaldırırıq. Əgər miyomlar interstisial və subseroz yerləşiblərsə, belə xəstələrdə heç bir qanaxma şikayətləri olmur. Bunun müalicəsi laparoskopik üsulundandır. 2-3 ədəd 5-10 mm dəliklər açmaqla heç bir kəsik atmadan laparoskopik üsulla tam şəkildə miyomaları aradan qaldırırıq.